Və milli komandamız bu oyunda ilk qolu 40-cı dəqiqədə vurdu. Vurduğu qolun təkrarı idi. 40-cı dəqiqədə isə Qurban Qurbanovun ötürdüyü topu Emin İmaməliyev qapıya vurdu və qapıçı İqnat Nesterov komandasını real qoldan xilas etdi. 45-ci dəqiqədə Qurban Qurbanov əlverişli imkandan istifadə edə bilmədi və ilk yarı 1-0 milli komandamızın xeyrinə başa çatdı. Beləliklə, ilk hissədən sonra komandalar 1-0 hesabı ilə Azərbaycan komandasının üstünlüyü ilə meydandan ayrıldılar. Oyunun ikinci hissəsində milli komandamızın üstünlüyü yenə davam edirdi. 49-cu dəqiqə Azərbaycan komandasının növbəti hücumu və Qurban Qurbanovun qapıya vurduğu zərbəni qapıçı dəf etdi. Künc zərbəsindən ötürülən topa isə zərbəni Samir Aliyev vurdu və bu imkandan da futbolçularımız istifadə edə bilmədilər. 57-ci dəqiqə Azərbaycan komandasının daha bir hücumu Mahmud Qurbanovun cərimə zərbəsindən vurduğu topu qapıçı Nesterov tutdu. 68-ci dəqiqədə isə özbəklərin əlverişli vəziyyəti yadda qaldı. Viktor Cəlilovun zərbəsini Kramarenko dəf edə bildi. Oyunun 79-cu dəqiqəsində isə milli komandamızın daha bir hücumu qolla nəticələndi. Farrukh Ismayilov Emin Quliyevin gözəl ötürməsini dəqiq zərbə ilə sona çatdırdı və Azərbaycan komandası ikinci topu özbəklərin qapısından keçirdi. Oyunun 81-ci dəqiqəsində Azərbaycan komandasının daha bir hücumu Emin Ağayev, Nadir Nəbiyev kombinasiyası son sol cinahdan Emin Ağayev hücumu davam etdirir. Nadir Nəbiyevin qapıya doğru gözəl düşünüşlü zərbəsi və top qapının yanından keçir. 83-cü dəqiqədə milli komandamızın daha bir hücumu yadda qalır və bu epizoddan da Nadir Nəbiyev istifadə edə bilmir. Oyunun 87-ci dəqiqəsində milli komandamızın şousu, milli komandamızın hücumları Şafa stadionunda davam edir. Lakin qolların sayı artmır. Azərbaycan Özbəkistanı 2-0 hesabı ilə məğlubiyyətə uğradır. 90-cı dəqiqədə oyunda son hücumu özbəklər yaradırlar və Cahangir Həsənzadə cərimə zərbəsindən vurulan topu dəf edə bilir, tuta bilir və Azərbaycan Özbəkistanı 2-0 hesabı ilə məğlubiyyətə uğradır.